Qaqarların qeyri-adi qidalanma üsulu. Əksər qaqar cinslərinin balası suda analarının belində gəzirlər. Ana qaqar balalarının suya düşməməsi üçün qanadlarını bir az qaldırır və başını yana uzadaraq onları yemləyir. Qaqarlar əvvəlcə suyun üzərindən yığdıqları və sinələrindən qopardıqları tükləri balalarına yedirirlər. Balanın yediyi bu tüklər həzm olunmur və quşun mədəsində toplanır. Qaqarların bu qeyri-adi davranışının çox mühüm bir səbəbi var. Balıqların qılçıqları və ya digər həzm olunmayan qidalar da burada toplanır və beləliklə bu maddələrin quşun mədə və bağırsaqlarının həssas divarlarını zədələməsinin qarşısı alınır. Bu tədbir bala qaqarların yaşaması üçün çox vacibdir. Qaqarlar kimi təbiətdəki hər canlı sahib olduğu xüsusiyyətlərlə bizlərə yaradanın varlığını göstərir. Hər şeyə qadir olan o sonsuz gücün sahibi Allahdır.